ev yıxılıb bizim üstündə neçə 3 ildir. Olmuş beləsinə nəsə ya da müəssisə heç yerdə kömək eləmir. Deyicilə var, ora getmişik Lankəran. Bizə baxsınlar, bizə köməcə verəmirlər. 4 dənə uşağım var, şahsiyyətlər gətirir, 3 ildir bizə ələ sallar, ev tikə ev də tikirlər biz üçün. Və belə bizi qoyurlar. Kimə müraciət eləmişsiniz? İcra başçısına ora. İcra başçısı kimə, ad familiyasın? Onun adınadır, Talı Qaraçı. Nə deyiblər sizə? Dedilər ki, eləyərik heç nə yoxdur. 3 ildir deyilir, eləyərik heç nə eləmirlər bizə, kömək eləmirlər. Bəs tapşırıq verib hansı işçiyə ki? Nəsə elədir, 3 ildir ondan sonra eləyək, sizdə odun suya edərik, 7 ildir, heç nə yoxdur, eləməyirlər. Bəs indi harada yaşayırsınız? Palatqada, harada yaşayırsınız. Elə palatqa qururlar, gedirlər, eləyərlər, heç nə eləmirlər. Qışda bunun içində necə keçirdiniz? Heç nə, yağışda, su içində. İşıq da kəsildi. İşıq da yoxdur, kəsildi, qaz da yoxdur, hamısı kəsildi. Neçə, ailədə neçə nəfərsiniz? 4 nəfər idi, 4 dənə uşaqdır, 5 nəfər. Bəs pensiya ilə bağlı kim sizə? Xəstə, ruhu xəstədir, onun pensiyadan dolamaq olar. Nə yardım, sosial yardım olar. Nə gəldim sosial yardım deyə de, pul ver, pullar da gətirir. Yardım olur pul verir. Yardım da vermirlər sizə. Nə eləyim bəs? Bəs başqa yerlərə müraciət niyə eləmirsiniz? Dövlətə səs vermərəm. Nəyə görə heç nə mənim uşaqlarım eləmir. Namaz ev tikir, namaz uşaqlarım yeyir. Dövlət mənə söyləsin bir şey, mən də səs verim. Heç nə mənim yoxum mənə. İmkanım yoxdur. Nə eləyim, nə dolanım bəs? Gedim şey eləyim. Yollara düşüm, uşaqları saxlayayım. Bəzi problemli adamlar Mehriban xanıma müraciət edir. Sizin fikriniz var ona müraciət eləməyə, yoxsa... Mehriban xanım bizə kömək edir ya. Bilmirəm, siz müraciət eləsəz, bəlkə eləyər. Burada deyə bilərsiniz yəni sözü, buyurun. Nə üçün, istəyirək kömək. Xəstə yetim, müalicədə imkanımız, uşaqlarımızın belə şey, nə yardım olur, nə bir şəraitimiz var, ev yoxdur, yaxın. Dəfələrlə məktub göndərim. Neçə dəfə eləmişik, heç nə yoxdur bizim üçün. Hələ də eləyərik, heç nə yoxdur. Nə, böyle şey uşaqların babı oldu, heç nə olmasın lan. Bəzi yemək istəyirlər, geyim istəyirlər, nə eləyək? Bir dənə yusuf xəstə mənim yanındadır. Məktəbə göndərə bilmirəm uşaqları, nə eləyim mən? Nə eləyəm dolanım mən? Özü də dövlət var, dövlətə səs necə verir? Harada? Mən dövlət mənə bir şey eləsin uşaqlar üçün, mənə səs verim də ona. Heç eləmir oxu, bu da oğlan pul almır, heç nə olmur. Nə yesin? O prezidentə nə səs verim mən? Uşaqlarım sünnət eləmək qalır, imkanım yoxdur. Mən necə mə eləyəm? Dövlət məmurları bir dövlət nasıl gəlir elə deyil, eləyər heç nə. Bəlkə dövlət bizi eləyir, bunlar vermirlər. Kənd səbəbi müraciət eləyəm, gəlir, ha, eləyər heç nə eləmir. Nə necədir o mək? Bir elə bu palatqada qala. Xudufu xəstə bab oldu. Nə elə, belə belə qala, neçə elə gedir, yolla gedir, eləyər heç nə yoxdur. Neçə elə bizi alas olar, eləsə alas olar. İcra hakimi qəbulunda dəfələrlə... Neçə dəfə getmişəm, ona deyilir ki, sən odun şiayədə də heç nə yoxdur, neçə belə, belə ola. Deyirlər ki, get belə yaşa. Deyir ki, sən odun şiayədədir, get, yedində odun sən qəbuldəsən hala yoxdur. 3 il var, 4 il, 3 il, 4 ildir ki, bu palatqa yıxılıb. İkinci palatqa yatırıb, yandırıb, ikinci palatqa evdə yoxdur. Palatqanı sizə icra hakimiyyətinə veriblər? Hala, oradan yardımlar. Bəs deyə bilmirsiniz ki, bunun əvəzində mənə kərpic verin, heç olmasa ev tikin? Deyir, bizdə bizim əlində bu gəlir. Bizim əlində heç nə yoxdur. Hökumət desin, biz edək. Dövlət demir o, dövlət desin, eləsin. Yox, deyib onlar eləmir. Yəni, bunun için çözümdə kravat zad veriblər sizə? Yox, heç nə. Bir dənə bomboş. Boş, heç nə. Nə nə yoxdur? Heç nə yoxdur. Heç nə. Bəs qışda uşaqlar xəstələndi, yoxsa yoxsa? Xəstə olun, böyrələr olsun, mahv edir uşaqlar. Xəstə olmaz lan. Bəs dövlətə səs verir, necə verir səs? Biz heç nə eləmir yox, necə səs verir ona? Eləsin mənsə bir ev tiksin, bir də heç bir dənə mənsə otaq tiksin. Bilim ki, mənsə eləyim, ona səs verərəm. Mənim paltarım yoxdur, bir də kömək eləyim. Heç dəmiz yoxdur, suyuqda eləyirik, pül də yoxdur. Məktəbə də gedə bilmirəm.